Aparıcı Zaur Baxşəliyev ad çəkmədən həmkarı Elgiz Əkbərə söz atıb. Bizimləsən verilişinə gələn qadın Türkmənistanın kəndinə ərə verdiyi qızının tapılmasını istəyib. Qızın küçələrdə yaşayır. Həyat yoldaşı içki düşkünü olduğu həbsə düşdüyü üçün səfil həyatı yaşayır. Başqa kəndə köçüb, deyən Zaurun qarşısında qadın diz çöküb. Buna əsəbləşən aparıcı, belə etməyin, dur ayağa, bu verilişi başqa proqramlarla səhv salmayın. Belə etmə, 12 ildir təlimat verirəm ki, belə etməyin, mümkün deyil. Çünki başqa cığırda var axı, sözlərini söyləyib. Qeyd edək ki, bir müddət əvvəl Elgizlə İzlə proqramında bənzər hadisə yaşanmışdı. Yardım üçün gələn bir kişi studiyada ondan ayrılmaq istəyən həyat yoldaşının və aparıcının qarşısında diz çökərək onu bağışlamasını istəyib.